Hər kəs bilir ki, həyat yaşamaq zəhmətinə dəyməyən bir şeydir. Əslində 30 ya da 70 yaşında ölməyin fərqli olmadığını mən də bilirdim. Çünki hər iki halda çox təbii olaraq başqaları yenə yaşayacaqlar və bu min illərlə davam edəcək. İnsan madam ki öləcək, bunun necə və nə zaman olacağının əhəmiyyəti yoxdur.